Hər vaxtınız xeyir olsun. Geridə qalan il Əlibayaxa döyüş növlərindən daha belə deyək də yadda qalan oldu. Çünki komanda idmanı növlərində artıq çoxdandır uğur əldə edə bilmirik. Daha çox təkbətək fərdi idman növlərində uğur qazanırıq. Və o baxımdan da elə bugünkü verilişimizdə də bu Əlibayaxa döyüş növlərindən birinə üstünlüyü verdik. Jiu-Jitsu Zəyyama komandamızın baş məşqçisi, Daxili İşlər Naziri İdman Cəmiyyətinin baş məşqçisi Rəsul Məmmədov qonağımız. Xoş gəlmişsiniz Rəsul Məmmədov. Sağ olun. İlin sonunda Avropa çempionatında iştirak etdiniz, 2 qızıl medal oldu, dünya çempionatında iştirak etdiniz, 2 qızıl medal oldu və 1 bürünc medal oldu. Keçən ilin yekunlarını qısaca keçək, daha sonra bu il qarşıdakı yarışlardan danışacaq. Keçən illəri biz 2 beynəlxalq turnirdə iştirak etmişik və dünya çempionatında iştirak eləmişik. 2 beynəlxalq turnirdən biz 3 qızıl, 1 gümüş, 2 bürünc əldə etmişik və nəhayət ki, oktyabr ayında Ostrava şəhərində, Çexiyada keçirilən dünya çempionatında kombat jiu-jitsu qaydaları üzrə biz 2 qızıl, 1 bürünc medalla Azərbaycana gəlmişik. Yəni, nəzərə alsaq ki, keçən ilin sonlarında bu yarış ölkə xaricində idi və digər yarışlar da oldu. Bəzi yarışlarda iştirakınız olmadı, baş tutmadı, səhv etmirəmsə. Bəli, bəzi yarışlarda biz təqvim planına əsasən iştirak eləmədik. Bu, həm maddi cəhətdən oldu, həm texniki cəhətdən oldu. Onu da qeyd eləmək istəyərdim ki, yəni ki, təqvimdə olan, beynəlxalq təqvimdə olan yarışların hamısında iştirak, tam iştirak eləmək mümkün deyil. Ona görə ki, yəni o dərəcədə təqvim sıxdı ki və başqa-başqa ölkələrdə keçilir. Yığma komandanın da əsas üzvləri, güc strukturlarının əməkdaşları olduğuna görə bunlara hər dəfə xidmətdən icazə almaq problemi var və ən əsas yarışlarda iştirak edirik. İndiki məqamda düzdür, jiu-jitsu fəlsəfi tərəflərini danışacaq, çünki bu idman növü biraz azarkeşlər üçün də, tamaşaçılar üçün də bir balaca məlumatsızdır hər kəs bu idman növündən. Amma bu infaktudur ki, Bakı şəhərində əlaxsus hər yerdə demək olar ki, Əlibayaxa döyüş klubları açılır, mərkəzləri açılır. Buna, belə deyək də, siz düzdür, federasiya nümayəndəsi, yəni nazir nümayəndəsi deyilsə, amma bir federasiya nümayəndəsi kimi, yığma komandanın baş məşqçisi kimi, artıq neçə ildir bu işin içində olan mütəxəssis kimi, bu kimi belə bir həddən artıq yayılmış klublara münasibətiniz necədir? Yəni, bu həqiqətən də ciddidirmi bu iş aparılır? Mən əlbəttə ki, öz şəxsi fikrimi deyim bu barədə. Bəs biz interneti izləsək və kanallarda gedən müsahibələri izləsək, görəcəyik ki, yəni ki, çox vaxtı yəni Əlibayaxa döyüş sözü istifadə olunur. Ancaq onu qeyd eləmək istəyərdim ki, bu yaxınlaşma bir balaca səhvdir. Nə üçün? Ümumiyyətcə, Əlibayaxa döyüş hər bir idman növünə demək olar. Təkbətək döyüş növlərinin hər bir kəsinə bu adı bağlamaq olar. Ona görə ki, yaxud ringdə, yaxud tatamidə, yaxud döşəkdə iki nəfərin bir-birinə əl-ayaqla vuruşursa da, buna Əlibayaxa döyüş demək olar. Lakin Əlibayaxa döyüş anlayışı ancaq xidmət Əlibayaxa döyüşə aiddir. Yəni, Əlibayaxa döyüş, ruslar buna rukapaşna boy deyir. Və siz görürsünüz, məsələn ki, judo yapon dilindədir, sambo nə dildə də olsa sambo deyilir, karate nə dildə də olsa karate deyilir. Sadəcədən Əlibayaxa döyüş, yəni rukapaşna boy, ruslar bunları brend kimi, ümumiləşmişdir bu. Bəli, brend kimi bunu qeydiyyatdan keçirtmiflər. Ona görə hər ölkə öz bildiyi kimi deyir. Məsələn, biz Azərbaycanda buna Əlibayaxa döyüş deyirik. Məsələn, İngilislər, Amerikalılar buna hand-to-hand fighting deyir və s. Ancaq bu sırf rukapaşlı boydur. Və rukapaşlı boy ancaq güc strukturlarının ərzində təşkil olunur və güc nazirliklərinin təşkilində inkişaf elətdirir. Onun da əsas məqsədi polis əməkdaşını, dövlət təhlükəsiz xidmətində əməkdaşlarını, hərbiçilərin, kəşfiyyatçıların hazırlanması üçün istifadə olunur. Ona görə də o Əlibayaxa döyüş anlayışı, hər yerə biz onu yapışdırırıq. Bu, yəni ki, çox səhv fikirdir. Bu bir. İkincisi, böyük bir problem ondadır ki, son 5 ildə demək olar ki, məsələn, mən Bakı şəhərini götürürəm. Hər bir yeni tikilən binanın altında bir klub açılır və o klubda elə Əlibayaxa döyüş adından, yəni ki, məşqlər aparılır. Və heç bir federasiyada ona
yəni ki o pretenziya eləmir, yəni ki nə üçün? O deməli məşqlər sistemsiz keçirilir deyən. Əlcə geyinir, mayka short geyinir, vuruşur, gəlib deyəsən ki, hansı növ gəlib deyəcək ki, bu nə ilə məşğul olsa. Şusanda federasiyası deyəcək, bu deyəcək ki, bu əlbəyəxə döyüşdür. Jiu-Jitsu federasiyası yaxınlaşacaq, deyəcək bu əlbəyəxə döyüşdür. Yəni yayma hasantdır burada. Bu yayma hasantdır və ona görə də yəni ki, bu problem olur. Bu problem də nəyə gətirir? Bilirsinizmi? Yəni ki, idmanda əsasən olanlar bu yeniyetmələrdir, uşaqlardır, gənclərdir. Əsas tərkibi budur. Biz hər bir idman, qeyri-olimpiya növünə də daxil olsaq, kirsəyə baxsaq, idman zalına, qeyri-olimpiya növünə də məşqlərinə baxsaq, biz görəcəyik ki, yəni ki, hər müəllimin əsas 70% tərkibi, 80% tərkibi bölmənin bu az yaşlılar və gənclər və uşaqlar eləyir. Və bu uşaqların yəni ki, məşqlərini düz keçməmək, bu uşaqların arasında sistemsiz idmanı inkişaf elətdirmək, düzgün məşqin formasını qurmamaq ona gətirir ki, uşaqlar həm fiziki cəhətdən pozulur, yəni ki, düzgün naqruska verməyəndə, düzgün yəni ki, o yükləməni düzgün verməyən orqanizmdə yəni çoxlu dəyişikliklər olur. Yəni ki, bu onurğada problemlər yaranır, kəllə beyin travması ala bilər, yəni ki, müxtəlif xəsarətlər ala bilər, risk var. Yəni ki, həyatın və sağlamlığına yəni ki, çox ziyanı var bunun və mənəvi cəhətdən pozulur. Ona görə ki, hər bir idman özündə fəlsəfə daşıyır və o fəlsəfənin daşıcısı müəllimdir və müəllimin anlayışı olmayanda keçdiyi fəndən anlayışı olmayan ancaq bunun fiziki cəhətindən, yəni ki, bunun yumruq, təpik, güləş fəndi, ağrıcı, boğucu fəndlərini ancaq fiziki olunur və o boşluq da əlbəttə ki, o gənclərə, o uşaqlara çox böyük ziyan gəlir. Biz gündəlik həyatımızda zaman-zaman qarşımıza çıxır, yəni insanlar, müəyyən idmanla məşğul olan insanlar sırf fiziki göstəricilərinə arxayın olaraq yəni mənəvi məsələləri ikinci plana qoyurlar. Elə Cigurcusunda o 4 sütun üzərində bərqərar olması, o ruhi müvazinətdir, burada fiziki hazırlıqdır, sağlamlıqdır və təlim tərbiyədir, insanın şəxsiyyət kimi yetişməsidir. Bizim məşqlər nə dərəcədə buna önəm verir? Yəni insanın həm bilikli olması, həm savadlı olması və mənəvi tox olması. Əlbəttə ki, mən bütün məşqlərə cavab verə bilmərəm. Hər məşqçi öz məşq planını və məşq sistemini özü qurur və öz biliklərini arxalanır. Mən Daxili İşlər Nazirliyinin İdman Cəmiyyətinin məşqçisi olduğuna görə, yəni ki, mən öz bölməmə yəni ki, cavab verə bilərəm. Bizim bölmədə məndən başqa iki təlimatçı da işləyir. Hər bir kəsimizin yəni ki, pedaqoji və bədən tərbiyə və idman ali savadımız var. Və o savaddan başqa biz ildə bir dəfə, iki dəfə imkan qədər ayrı-ayrı ölkələrdə təşkil olunmuş kombat jiu-jitsu üzrə və əlbəyaxa döyüş üzrə, yəni ki, seminarlarda iştirak edirik. Və o seminarlarda bizə ancaq elə bunun fənlərini, ancaq bu qaydalarını, ancaq bunun hansı da bir fiziki cəhətdən olan hərəkətlərini yox, hətta məşqin aparmaq usullarını, dünyada təzə formada və təzə metodikadan olan elementləri öyrədirlər və biz də onu çalışırıq tətbiq eləmək. Ancaq bizim əsas məşq prinsipimiz bölmədə, öz bölmələrimizdə uşaqları yəni ki, yüksək səviyyədə, yəni əvvəl ruhiyyə səviyyəsində onları mədəniyyət, onları mənəvi cəhətdən yetişdirməyimizdir. Ona görə ki, mənəvi cəhətdən yetişməyən insan ona nə isə fiziki fənd öyrənəndə o hətta yəni ki cəmiyyət bəli o cəmiyyətdə də yəni ki çox ziyanlar gətirə bilər. Yəni ki o onun lovğalığı, onun cəmiyyətdə aparmamağı ona gətirəcək ki kimsə geci tezi ona bunu göstərəcəkdir. O da yəni ki o adamla vuruşa bilər, xoşa gəlməyən hərəkətlərlə olur. Mən məsələn dəfələr də olub ki, məsələn ki müsahibə alanda bir misalı gətirirdim. O misalı yenə gətirirəm. Yəni tanıdığım adam idi. Yəni ki o yəni ki ona məhkəmə iş kəsib, o yəni ki hal-hazırda yəni ki zondadır.
Yəni problem nədə idi? Yəni ki səhərə yaxın barlardan bir Bakı şəhərin barlarından birinə o ofisantı vurmuşdu. Yəni idmançı idi, nəticələri var idi. Gücü idmanı burada lazım. Tətbiq eləməməlisən. Və burdan sual çıxır. Yəni mən çox danışmayacağam. Burdan sual çıxır ki, yəni idmançı rejimlə yaşayan insandır. Saat 10-11-in yarısında bu yatmalıdır, səhər altında durmalıdır, vaxtında yeməlidir, vaxtında məşğul eləməlidir. Yəni bu insan nəticəsi olan adam, yəni idmanla məşğul olan adam, yəni ki, gecə saat 4-də barda nə gəzir və ikincisi nə üçün orada dava edir. Yəni ki, bu xoşa gəlməyən bir şeydir. Bu da ondan gəlir ki, onun məşqçiləri, onun klubu o adama çalışmıyor ki, tərbiyə versin. Ya məşqçilərin özü o formadadır, yəni bunu başa düşmür, ya belədir hal-hazır. Bizim bir çox keçən il McGregor və Habib döyüşü yadda qaldı və dünyanın diqqəti o döyüşdə idi. Və MMA döyüşlərinin, UFC versiyasında olan döyüşlərinin bir çoxu, döyüşçülərin bir çoxu elə sambodan, jiu-jitsudan və bu kimi idman növlərindən gəlir. Yəni həmin o döyüşlərə və həmin döyüşlərdə də külli miqdarda pullar qazanılır. Dünya baxır belə döyüşlərə. Varmı bizdə belə jiu-jitsu ilə məşğul olan idmançılar, hansı ki potensial imkan verir gələcəkdə bu kimi döyüşlərə keçmək və dünyanın diqqət mərkəzinə düşmək? Ümumiyyətcə belə məqsəd qoymamışıq. Nə üçün? Ona görə ki, bu mənim fikrimcə. Mən sırf idmançı hazırlayıram və professional döyüşlər üçün yəni ki, idmançı hazırlamıram. Onun ki, bizim bu məqsədimiz olmadığına görə bizim belə idmançımız yoxdur. Ki, yəni ki, UFC kimi döyüşlərdə iştirak eləsin. Bu mənim prinsipial fikrimdir. Nə üçün bunu eləmirəm? Biz güc strukturlarının təlimatçıları olduğuna görə bizim əsas məqsədimiz yəni ki, polis orqanlarının fiziki hazırlığıdır və əlbəyəxə döyüş hazırlığıdır. Ancaq biz bir ictimaiyyətdə, federasiyada işlədiyimiz görə biz əlbəttə ki, çalışırıq ki, gənclər də, qalxan gənclər də, yəni ki, bunlar sağlam ruhda böyüsün, yəni sağlam bədəndə sağlam ruh deyirlər. Yəni o barədə yəni ki bu məqsədi qoyuruq. Əsas məqsədimiz odur. Və onu da sizə gətirim ki UFC liqası təzə yaranan vaxtda, əgər yadınızdadırsa da, orada əlcək yox idi, qaydalar da tamamilə ayrıdır, vaxt şey yox idi və kim hansı paltarda istəyirdisə də o paltarda da çıxıb vuruşurdu və orada idman növü yox, yaxud döyüş növü yox. Sırf insanın potensialı bilinirdi. Yəni ki, ümumiyyətcə heç bir idman növü ya döyüş növü bir-birindən üstün deyil. Onun ki, döşəkdə, tatamidə, ringdə onu nümayiş edən müəyyən insandır, adamdır. Və onun mənəvi cəhətdən, psixoloji cəhətdən və fiziki cəhətdən, texniki cəhətdən hazır olması onun o döşəkdə o nəticəsini verməkdir. Yəni, əsas odur ki, o insan o öz döyüş növünü necə nümayiş edəcək, necə onu gətirə biləcək. Nə qədər ona hazırdır. Nə qədər ona hazırdır. Ona görə ki, o söhbətlər olanda ki, hansı döyüş növü filan yerdə, məsələn ki, güclüdür. Yəni ki, bu, boş söhbətdir. İstənilən halda, gələk məşğul olduğun döyüş növünün ustası olasan ki, bəli. Nümayiş ancaq yaşarsan. İnsanın, personal insanın ustalığı, onun o tatamidə, yaxud ringdə, ya döşəkdə onun yəni ki, biliyini nümayiş edədir. Güc strukturlar dediniz, özünüz belə qəbul edəndə, imtihanlar keçirdəndə yaxud hansı belə deyək, növlərə üstünlük verirsiniz? Həm də bu məlumatlanan insanlar, polis olmaq istəyən, bu sahəyə gəlmək istəyən insanlar. Yəni, üstünlük kimlərə verilir? Hansı döyüşçülərə verilir? Belə deyək, hansı idman növlə məşğul olmuş şəxslərə üstünlük verilir? Ümumiyyətcə, polis orqanlarına daxil olan insanlar fiziki cəhətdən sağlamlığı və fiziki cəhətdən hazırlığı, yəni ki, mütləqdir. Bu minimumdur. Bu minimumdur və əlbəttə ki, üstünlük verir idmançılara və idman növündən asılı olmuraq. Birbaşa, yəni ki, əlbəttə ki, döyüş növlərində məşğul olan insanlara, yəni ki, daha bir balaca üstünlük verilir, nəticəsi olan idmançılara və s. Ona görə ki, gündəlik həyatda bunlar cinayətkarla rast gələ bilər, teröristlə rast gələ bilər və onlara qalib gəlməkdən ötəri, yəni ki, peşəkar kimi yəni hazırlığı əlbəttə ki, vacibdir. Və qalan üçün effektivdir, yəni belə cinayətkarlara qarşı. Mən belə deyim ki, bayaqları mən yəni ki,
müsabiqənin əvvəlində mən demişdim ki, yəni ki, belə bir paniyasiya var, xidməti əlbəyəxə döyüş, yaxud rus dilində rukapaşını boy. Nə üçün rukapaşını boy rus dilində deyirəm? Onun ki, bu brenddir, bunu hər yerdə belə istifadə edirlər. Biz onu çalışırıq dəyişməyə, əlbəyəxə döyüş deməyə və ona görə də anlayışsızlıq alınır. Bu sistemə, bu idman növü deyil. Bu, ümumiyyətçi, döyüş sistemidir. Bunun tərkibində boks elementləri, güləş elementləri, cüdo elementləri, cücütsu elementləri, sambo elementləri yəni daxildir. Və ən sadə formada daxildir. Nə üçün? Ona görə ki, polis əməkdaşının yaxud xüsusi təyinatlının sırf elə gündəlik bütün gün idmanla məşq eləməyə bunun vaxtı yoxdur. Ona görə bunun xidməti var. Xidmətdən başqa bunun döyüş hazırlığının o biri formaları var. Və əlbəyəxə döyüş həmən o sırada müəyyən yer tutur. Əlbəyəxə döyüşlə məşq eləyən zamanı biz çalışırıq ki, elə elementləri seçək ki, yəni ki, öz keçmişdə baxmayaraq ki, idmançı hansısa bir döyüş növünlə məşğul olub, o elementlərdən istifadə edə bilsin. Müəyyən problemlər ola bilər profesional, peşəkar idmançıda, yəni ki, cinayətkardan görürsə. Məsələn ki, küçə şəraitində bizi əlcə qormur. Yəni, bizim yumruğumuzun üstü açıq olur. Və insan özünü qoruyarkən, yaxud şübhəli şəxsi həbs eləyən vaxtı, cinayətkarı həbs eləyən vaxtı, terroristi həbs eləyən vaxtı, yəni ki, əlbəyəxə döyüş məqamına çatdırsa və tutaq ki, onu yumruqla vursa və yumruq dəysə onun tutaq ki, baş beyin qapağına. Yəni, yumruq minimum zədələnəcək, minimum. Maksimum ya barmaqlar sına bilər, ya barmaqlar qırıla bilər, ya biləyə problem ola bilər. Ona görə də biz, məsələn, bu metodikada, yəni ki, yumruq yox, açıq əlinə zərbələri çox istifadə edirik. Metodikanı tam şəkildə mən sizə burada izah edəyəm. Yəni, silahlı, silahsız müxtəlifdir, onu yanaşması. Bəli, silahı, ümumiyyətcə, soyuq silahı ya odlu silahı almaqdan ötəriyim. Çox yüksək səviyyədə peşəkar olmaq lazımdır. Ona görə ki, bu əldə olan əşya, olsun soyuq silah ya odlu silah, bu əlbəttə ki, insanın həyatına çox təhlükəlidir. Onu almaqdan ötəri xüsusi fəndlər var. Əlbəttə ki, o metodikanı mən sizə tam danışamaram. Onun da kökü idmandan götürülür, yəni ki, onun da kökü mütləqdir ki, idman. Kökü idmandan götürülür, idmandan. Ancaq hərəkət elementləri götürülür. Yəni ki, yanlara çıxmaq və s. s. Amma tam metodik tam hazırlamaqda xeyir. Məsələn, silahı alan zamanı yaxın məsafədə güc strukturunun əməkdaşı hətta onun gözünə barmaqla vura bilər, onun cinsiyyətinə vura bilər, onun xırtdəyinə zərbə vura bilər. Heç bir idman növündə bu icaza yoxdur və qadağandır. Hətta idmançılar bunu işləmir. Məsələn, barmaq zərbəsi istifadə eləmir. Ondan başqa, ağrıcı fəndlərdə barmaqlara ağrıcı fənd, boğaz hissəsinə boğma fəndləri tamamilə idmanda olan, cüdoda, sambuda, cücütsuda olan, hətta imamayda olan boğucu fəndlərdən tamamilə fərqlənir. Ondan başqa, üstümüzdə olan əşyalardan istifadə eləmək öyrədirik polis əməkdaşlarına. Yəni ki, bu, yəni ki, cüdə olan hər bir əşyadan, yəni açardan tutmuş yaylığa kimi, yəni ki, o istifadə edə bilər əlbəyəxə döyüşdür. Bu il hansı yarışlar gözləyir bizi? Səbəbimizdən Avropa çempionatına gedəcəksiniz. Bəli, bu ilin əvvəli, yəni ki, aprel ayında Antaliyada keçiriləcəkdir Kambodcu-Rus üzrə Avropa çempionatına. Komanda hələ təyin olmayıb, bu ayda təyin olunacaqdır və o komandaya ciddi hazırlıq başlayacaq. Belə fikirləşirik ki, o yarışda 5 nəfərimiz iştirak edəcək. Hər bir 5 nəfər güc strukturu əməkdaşlarıdır. Yəni ki, əsasən də Daxili İşlər Nazirliyinin əməkdaşlarıdır, polis nəfərləridir, polis zabitləridir. Və oktyabr ayında dünya çempionatıdır. Kiyev şəhərində keçiriləcəkdir, Kambodcu-Rus üzrə. Ora bir balaca böyük heyətlə iştirak edəcəyik. Orada hazırlıq bizdə may ayında başlayacaq. Bundan başqa 2 beynəlxalq turnir bizi gözləyir. Bir beynəlxalq turnir Özbəkistanda, o biri beynəlxalq turnir Rumıniyada. Hazırlığınızda qadın idmançıları da görmüşdük, amma yarışdan nəticə verənsiz kişilərdir. Yəni, qadınlar da yollanacaqmı, yaxud onların nəticə verməsi üçün işlər aparılırmı? Deməli, bizim bölmədə deməli 14 xanım məşq edir. Onların 7 nəfəri, yəni peşəkar formada, yəni ki, onlar yarışlarda iştirak edir. Artıq
normal nəticələrimiz də var. Bizim keçən illəri xanımları yarışa çıxartmamaq səbəbi maddi cəhətdən, yəni maddi cəhətdən çətinliyimiz olduğumuza görə oldu, yəni ki iştirak eləməmək. Bu illəri biz çalışacağıq bir nəfər çıxartmağa. Böyük problem ondadır ki, qadın idmanda Azərbaycanda, yəni ki bizim mentalitet, qızları, xanımları məşqlərə buraxmırlar ki, seçim azdır. Yəni. Seçim söhbəti azdır, seçim azdır deyən beynəlxalq səviyyədə o, o qızların, o xanımların beynəlxalq səviyyədə vuruşmaqları müəyyən çətinliklər yaradır. O mentalitet məsələsi, yəni sizdə bir problemdir. İstər istəməz burada problem yaradır. Son vaxtlar polislər arasında qadınlar da çoxalır, qadınlar da görür. Yəqin ki, bundan sonra bir balaca seçim imkanlarınız getirəcə genişlənər. İnşallah. Mən sizə uğurlar arzu edirəm növbəti yarışlarda. Çünki əlbəyaxa döyüş növlərinə gözümüz dikmişik. Elə uğurlarımız da oradadır. Əlbəyaxa deyərkən döyüş növlərinə, istər ümumiyyətlə fərdi növlərə üstünlük veririk. Ümid edirik ki, bu növlərdə, yəni bu il, 2019-cu il daha düşərli olacaq. Təşəkkür edirəm, çox sağ olun. Çox sağ olun. Komanda idman növləri ilə bağlı problemlərimiz indi də qalır. Yəni, yadınızdasa bir vaxtlar bizim 32 xokkey yıl komandalarımız vardı, çempionatımız vardı, hətta keçirilirdi belə. Amma indi həmin komandalar yoxdur, ümumiyyətlə çempionatımız da yoxdur. Sadəcə 32 xokkey meydançası qalır, bu da baxımsız vəziyyətdədir. 32 xokkey niyə dedim? Bu misaldır. Üzgüçlüyü misal göstərmək olar, üzgüçlüyüdə müəyyən səviyyədə məşğul olur. Ancaq birinci yerdən çox batmamaq üçün üzgüçlüyü hələ ki nəticələrimiz yoxdur. Amma əlbəyaxı döyüş növlərində və fərdi yarışlarda nəticələrimiz var. Bəlkə də bu bizə daha yaxındır, bəlkə də bundan tutmalıyıq. 2019-cu ildə daha böyük idman uğurlarını yaşamaq diləyi ilə hələlik.